Ölkə başçısının İrana səfəri öz nəticələrini verməkdədir. Məhz bu səfərdən sonra Aynəs Azərbaycan Tili Məkanında uğur əldə edib, söhbət İranda fəaliyyət göstərmək üçün verilən lisenziyadan gedir. Bu, həm iki ölkənin mediası, həm də dövlətlərin daha da yaxınlaşmasına imkan verəcək. İranda fəaliyyət göstərmək üçün verilən lisenziyanın əhəmiyyətini daha da artıran dünyanın ən nüfuzlu kütləvi informasiya vasitələrinin çoxunun bu imkandan məhrum olmasıdır. Aynəs müstəqil yayın və media şirkəti İranda fəaliyyət göstərməsi üçün lisenziya aldı. Bununla da Aynəs İranda fəaliyyət göstərməsi üçün rəsmi dövlət səviyyəsində razılıq alan ilk Azərbaycan televiziya kanalı oldu. Lisenziyanı İranın Azərbaycandakı səfiri Möhsün Pakayın bugün Aynəs Şirkətlər Qrupunun prezidenti Vahid Mustafayeva təqdim elədi. Televiziya kanalları bu lisenziyanı almağa hələ də müvəffəq olmayıb. Rusiyanın, Birləşmiş Ştatların, Avropanın aparıcı ölkələrinin televiziya kanalları, beynəlxalq miqyaslı televiziya şirkətləri buna nail ola bilməyiblər. Bu uğur sayını isə indi göründüyü qədər rahat və tez başı gəlməyib. Bunun üçün Aynəs illərini sərf edib. Uzun danışıqlardan sonra təxminən 5 il əvvəl Aynəs İranda müxbirliyin fəaliyyət göstərməsinə nail oldu. Bu Aynəs Şirkətlər Qrupunun prezidenti Vahid Mustafayevin İrana səfərindən və orada apardığı danışıqlardan sonra mümkün oldu. İran dövləti bizim oradakı müxbir məntəqəmizin yaranmasına imkan vermişdi və icazə vermişdi və hətta biz son vaxtlar, son 2 il ərzində reportajlar da çəkirdik və onu burada göstəririk və bizə maneçilik törətmirdilər. Lakin bunlar hamısı rəsmi səviyyədə deyildi. İndi isə lisenziyanın verilməsi ilə İran öz qapılarını aynısın və Azərbaycan tamaşaçısının üzünə taypada yaşdı. İki ölkə arasında zamanla yaşanan anlaşılmazlıqları aradan qalxması və münasibətlərin inkişafı ilə bağlı indi hər iki tərəfin söz deməyə ortaq məkanı var. Bura aynısdır. Aynəs İranda iki ölkə münasibətlərində müsbət və obyektiv baxışı olan bir telekanal kimi tanınır. Səfirlik olaraq bizim aramızda da hər zaman yaxın əlaqələr olub. Aynəsdəki dostlarımız zamanla İrana səfər ediblər. Bu səfərlər çərçivəsində iki ölkə xalqlarının yaxınlaşmasına xidmət edən süjetlər hazırlanıb. Məhz bu cür münasibətlər və sıx əməkdaşlıq Aynəsin lisenziya əldə etməsinə səbəb oldu. Aynəsə İran haqqında məlumatları daha sərbəst əldə eləmək imkanı qazandıran bu tarix hadisə həm də iki ölkə media nümayəndələrinin sıx əməkdaşlığını təmin edəcək. Media sahəsində güc sahibi olan ölkələr öz istədiklərini məhz media vasitəsilə digər ölkələrdə yaymağa çalışırlar. Media sahəsində yaşanan azadlıq da məhz bu istəklərin reallaşdırılmasına yardım edir. Bu isə məlumatların qeyri-obyektiv yayılmasına səbəb olur. Buna görə də İran İslam Respublikası iki ölkə mediasının yaxınlaşmasını dəstəkləyir və gələcəkdə onlar arasında sazişlərin imzalanacağına inanır. Təbii ki, Aynəsin bu uğuru Azərbaycan və İran arasında münasibətlər yaxınlaşmadan mümkün deyildi. Bu isə Prezident İlham Əliyevin İrana son səfərindən, Prezident Həsən Ruhani və İranın ali dini lideri Ayətullah Əli Xamneyi ilə keçirdiyi görüşlərdən sonra mümkün oldu. Təsadüfi deyil ki, məhz o görüşdən bir neçə gün sonra Aynəs dövlət səviyyəsində qeydiyyatdan keçərək lisenziya əldə elədi və beləliklə bu ölkədə yazılı, video və foto jurnalistika ilə məşğul olmaq imkanı qazandı. Bizə bu günlərim lisenziyanı təqdim edəndə bunu bir dəfə də vurguladılar ki, bu məhz iki dövlətin prezidentlərinin görüşünün nəticəsində deməli, müsbət olaraq bir baş verən hadisədir. Fürsətdən istifadə edərək bizim prezidentimizə, İlham müəllimə, bütün Aynəs adından, özümün adından, Aynəs sevərlərin adından və İranda olan bütün Aynəs sevərlər adından öz təşəkkürümüzü bildirmək istəyirik. Aynəs Avropanın Komersiya Televiziya Yayımçılarının Birliyi olan ENEX-in üzvüdür. Tehranda müxbir məntəqəmizə lisenziya verilməsi barədə xəbər bu qurumun tərəfindən də müsbət qarşılanıb. Çünki bu, Avropanın əksər telekanallarının Aynəs vasitəsilə İrandan gələn obyektiv informasiyaya və zəngin video süjetlərə çıxış əldə eləməsi deməkdir.